Erməni əsilli şəxslərin Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə Laçın sərhəd buraxılış məntəqəsindən sərbəst keçidi növbəti dəfə təmin olunub. APA-nın Qaraqabğ müxbiri xəbər verir ki, bu gün bir qrup erməni əsilli şəxs Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobillərdə Xankəndidən gələrək Laçın sərhəd buraxılış məntəqəsindən Ermənistanın Goruş rayonu istiqamətinə maniyəsiz keçib. Erməni əsilli 30 nəfərin Azərbaycandan Ermənistana keçməsinə şərait yaradılıb. Onlardan 9-unun səhhətində problemlər var.